Xəzərin suyu ildən ilə intensiv şəkildə azalır. Alimlər həyəcan təbili çalır. Dənizdə suyun səviyyəsinin kəskin azalması hansı amillərlə bağlıdır? Növbəti sujetdə bu barədə ətraflı araşdırılıb. Xəzərdə suyun kəskin şəkildə azalmasını müşahidə etmək üçün Xaçmazın Muxtadır qəsəbəsində sahil ərazisindəyik. Muxtadır qəsəbəsindən Abşeron yarımadasına doğru, cənuba doğru 700-800 metr geri çəkilməni baxsanız gözlə də aydın şəkildə görmək mümkündür. Dəniz suyunun azalması daha çox Salyan, Neftçala və Lənkəranın Qızılağac körfəz ərazisində hiss olunur. Son zamanlar iqlim dəyişmələri gedir. İqlimdə quraqlıq müşahidə edilir, yağıntının düşmə rejimi pozulur, havanın temperaturu artır, insanların sayı artır, daha kənd təsərrüfatı məhsullarına ehtiyac yaranır. Yəni, iqlim dəyişmələri bütün hallarda hövzədə Xəzərə gələn suları azaldır və nəticə itibarilə də Xəzərdə səviyyənin düşməsi Coğrafiya İnstitutunun Xəzər Dənizinin Monitoringi Şöbəsinin müdiri Rauf Qardaşov məlumat verdi ki, Xəzərin sahil zonasında baş verən bu dəyişiklikləri görmək üçün yüksək ayırd etməli peyk təsvirlərinin köməyindən də istifadə edilib. Abşeron yarımadası sahillərində Xəzər Dənizinin səviyyə dinamikasına baxsaq, sahil xəttinin uzunluğu 2000-ci ilə aid olan təsvirdə 361,1 kilometr, 2020-ci ilə aid olan təsvirdə isə 418,5 kilometr olması aydın görünür. Müqayisə edilən illər ərzində dənizdə suyun səviyyəsinin azalması ilə 2913,7 hektar ərazinin sulardan azad olması, yəni quruya çevrilməsi hadisəsi baş verib. Dəniz suyunun səviyyəsinin bu qədər düşməsi müəyyən ekoloji və iqtisadi fəsadlara yol aça bilər. Azalma uzun müddət davam edərsə, təhlükənin miqyası daha da genişlənəcək. Balıqçılara, neft hasılatına, gəmiciliyin özünə ciddi təsir göstərir. İstər bizim Ələt limanımız olsun, İstər Türkmənistanın Türkmənbaşı limanı olsun, Qazaxıstanın Manqıştao limanı olsun. Bax, bunların hamısında müəyyən qədər problemlər var. Yəni, dənizlərin sahilə yön alması üçün xüsusi dənizdə kanallar çəkməli olurlar. Onu daimi təmizləməlisən. Bu da əlavə xərc. Coğrafiya İnstitutunun şöbə müdiri Mirnux İsmailov onu da bildirdi ki, bəzi sahələrdə relyefdən asılı olaraq geri çəkilmə 2 kilometrə çatıb. Yaxın 5 il ərzində isə prosesin davam edəcəyi proqnozlaşdırılır. Səadət Ayazqızı, Aygün Əliyeva, Sərxan Mirzəyev, ATV Xəbər.